Kənd Təsərrüfatı Nazirliyi fermerlərə subsidiyaların ödənilməsi üzrə yeni qaydaların tətbiqi ilə əlaqədar təlimlərə başlayıb. Aqrar Kredit və İnkişaf Agentliyinin təşkil etdiyi təlimdə 60 rayonun Dövlət Aqrar İnkişaf Mərkəzlərinin nümayəndələri və Nazirliyin müvafiq şöbələrinin əməkdaşları iştirak edir. 9 gün keçiriləcək təlimlərə 200 nəfər mütəxəssis qatılacaq. Təlimçilərin təlimi kimi hazırlanan bu mütəxəssislər həm öz çalışdıqları, həm də fermerlərə subsidiyaların verilməsi ilə əlaqəli olan digər qurumların əməkdaşlarının yeni mexanizmlə bağlı məlumatlandırılmasını təşkil edəcəklər. Prezident İlham Əliyevin bu il iyunun 27-sində imzaladığı aqrar sahədə yeni subsidiya mexanizminin yaradılması haqqında fərmanı ilə kənd təsərrüfatı məhsulları istehsalının subsidiyalaşdırılması qaydası təsdiqlənib. Qaydaya görə 2020-ci il yanvarın 1-dən etibarən fermerlərə subsidiyaların ödənilməsi üçün sənədlər elektron sistem üzərindən yığılacaq. Gələcəkdə fermerlərin tam şəkildə məlumatlandırılması, onlara yeni qaydaları tam şəkildə aşılamaq məqsədi ilə təlimlərə start verilib. Təlimlər ilkin mərhələdə Dövlət Aqrar İnkişaf Mərkəzlərinin əməkdaşları üçün keçirilir. Təbii ki, prosesə həm sahəni çox yaxşı bilən mütəxəssislər, eyni zamanda da həmən Dövlət Aqrar İnkişaf Mərkəzlərinin əməkdaşlarının professional vərdişlərinin, biliklərinin təlimçi kimi xüsusiyyətlərinin inkişaf olunması məqsədi ilə təlimçilər cəlb olunmuşlar.